Müğənni, xatirə, İslam, Türkiyədə bir neçə vokal müəllimin yanında olub. O, bu barədə özü məlumat verir. İfası İstanbulda yerləşən klinikaların birindən fotolar paylaşıb. O, iki müxtəlif müəllimdən terapiya və dərslər aldığını bildirir. Müğənninin bir neçə gündür həmin klinikaya baş çəkməsi sosial şəbəkə izləyicilərinin onun səsi ilə bağlı keçirməsinə zəmin yaradır.